Yeni Şad xəbərlər diləyilə İgid ordumuza dəstək üçün videonu bəyənib fikirlərinizi yazın. Bu tərs videoları erməni dığaları dislike edir. Ateşkəs prosesinin başlanması üçün mümkün olan hər şeyi etməyə hazırıq. Publika az xəbər verir ki, bunu Ermənistan prezidenti Armin Sarkisyan Kommersant açıqlamasında deyib. Ermənistan Xarici İşlər Nazirliyindən verilən açıqlamada isə Dağlıq Qarabağ münaqişəsinin sülh yolu ilə nizamlanmasına hazır olduqları bildirilib. Əldə edilmiş razılaşmalara sadiq qalaraq Ermənistan məsələnin sülh yolu ilə həll edilməsi üçün bütün lazımi addımları atma hüququnu özündə saxlayır. Ermənistanın rəsmi dairələrinin bənzər açıqlamalarla çıxış etməsi göstərir ki, Azərbaycan silahlı qüvvələri qarşısında ağır məğlubiyyətlərə uğrayan düşmən ölkənin döyüşmək üçün heç bir gücü və motivasiyası qalmayıb. Vətən müharibəsi başlayandan sonra 20 gün ərzində Prezident İlham Əliyevin Twitter səhifəsinin izləyiciləri təxminən 321 min nəfər artıb. Oxu24.com reporta istinadən xəbər verir ki, bunu Multimedia İnformasiya Sistemləri Texnologiyaları Mərkəzinin direktoru, Azərbaycan İnternet Forumunun prezidenti Osman gündüz öz Facebook hesabında yazıb. O bildirib ki, hazırda prezidenti Twitterdə 621 mindən çox mikroblogçu izləyir. Bu, təxminən elə Twitterin Azərbaycan segmentinin auditoriyasının göstəricisidir. Belə görünür ki, Prezidentin məşhur tweetləri cəmiyyətimizə yeni bir ictimai platforma, Twitter Azərbaycan platforması bəxş edəcək. Ermənistan Respublikasının Silahlı Qüvvələri beynəlxalq hüququn norma və prinsiplərini 1949-cu il tarixli Cenevrə konvensiyaları və onların əlavə protokollarını, habelə humanitar atəşkəs rejiminin tələblərini pozaraq Azərbaycanın dinc əhalisini qəsdən hədəfə almaqla yaşayış məntəqələrini və strateji obyektləri raket və ağır artilleriya zərbələrinə məruz qoymağa davam edir. Baş prokurorluqdan Anif Saza bildirilib ki, 18 oktyabr 2020-ci il tarixdə saat 13 radələrində Ermənistan silahlı birləşmələri mühüm dağıntılara səbəb ola bilən müharibə üsullarından istifadə edib. Azərbaycan Respublikasının Xızır rayonunun ərazisində hərbi hədəf olmayan xam neft və kondensat ixrac edən kəmərləri hədəfə almışdı. Ermənistan silahlı qüvvələri hərbi əməliyyatlar aparılan ərazidən təxminən 300 kilometrdən artıq məsafədə yerləşən Xızır rayonu istiqamətində raket zərbələri endirməyə çalışmış. Azərbaycan ordusunun hərbi hava hücumundan müdafiə qüvvələri tərəfindən havada zərərsizləşdirilməsi nəticəsində raketin içərisində olan partlayıcı hissəciklərin bir hissəsi Azərbaycan-Rusiya İqtisadi Əməkdaşlığında strateji əhəmiyyətli Bakı-Novorossiysk neft kəmərinin Xızır rayonunun Stalçay kəndindən keçən hissəsindən 250 metr məsafəyə səpələnmişdi. Törədilmiş həmin cinayət nəticəsində neft ixrac edən və dağıdılması əhəmiyyətli maddi zərər vurulmasına səbəb ola bilən böyük ötürücülü xam neft və kondensat ixrac edən kəmərlər üçün təhlükəli şərait yaranmaqla infrastruktur obyektlərinə məxsus xüsusilə külli miqdarda əmlakların qəsdən məhv edilməsinə cəhd olunmuşdu. Bununla bağlı prokurorluq əməkdaşları tərəfindən hadisə yerində zəruri istintaq tədbirləri və prosessual hərəkətlər həyata keçirilir. Ermənistan və Dağlıq Qarabağda aktiv döyüş əməliyyatlarının davam etdiyi münaqişə zonasındakı cəbhə bölgəsinə göndəriləcək könüllülərin qeydiyyatı prosesi davam edir. Bu barədə Ermənistan Müdafiə Nazirliyinin nümayəndəsi Artsun Navanisyan özünün Facebook səhifəsində məlumat yayıb. O cəbhədə döyüşmək üçün qadınlardan ibarət dəstək yaradıldığını qeyd edib. Bildirib ki, artıq 100 nəfər qeydiyyatdan keçib. Qeyd edək ki, sentyabrın 27-sində əks üzüm əməliyyatlarına başlayan Azərbaycan Silahlı Qüvvələri Ermənistanın hərbi birləşmələrini ağır məğlubiyyətə uğradı. Bu günə qədər düşmənin bir çox ali rütbəli zabiti, minlərlə canlı qüvvəsi və silah sursatı məhv edilib. Ordumuz qarşısında tab gətirə bilməyən erməni cəbhəsində fərarlı geniş yayılıb. İrəvan danışıqlar prosesində konstruktiv davranacağı halda Bakı hərbi əməliyyatları qısa müddətdə dayandırmağa hazırdır. Yeni Sabah az xəbər verir ki, bunu Prezident İlham Əliyev TASS-a müsahibəsində söyləyib. Vəziyyətin hələ də qaynar mərhələdə olması bizim günahımız deyil. Mən dəfələrlə demişəm ki, Azərbaycan uzun müddətli danışıqlar prosesi ilə hazırlanan tənzimlənmə prinsiplərinə sadiqdir.
Əgər Ermənistan danışıqlar prosesində konstruktiv davranarsa, biz günü sabah hərbi fəaliyyətləri dayandırmağa hazırıq. Ancaq bizim İrəvandan eşitdiyimiz bəyanatlar ATƏT-in Minsk qrupu tərəfindən hazırlanmış baza prinsipləri ilə tamamilə ziddiyyət təşkil edir. İlham Əliyev Moskvada razılaşdırılmış atəşkəsə qayıtmaq şansı görüb-görməməsi yoxsa atəşkəsin tamamilə pozulması ilə bağlı suala cavabında bildirib. Dövlət başçısı eyni zamanda danışıqlar prosesinin pozulmasında erməni tərəfinin məsuliyyət daşıdığını qeyd edib. Bu yaxınlarda Ermənistan rəhbərliyi yenidən faktiki olaraq baza prinsipləri rədd edən çox təhlükəli bəyanatlarla çıxış etdi. Ermənistanın yeni rəhbərliyinin bütün fəaliyyəti danışıqlar prosesini pozmağa yönəlmişdi. Mən artıq onların çoxsaylı bəyanatları, təxribat xarakterli fəaliyyətləri və Azərbaycanın dinc əhalisinə hücumları barədə danışmışam. Buna görə də əgər erməni tərəfi nəhayət hərbi təxribatlar yolunun onları fəlakətə aparacağını başa düşərsə, biz hərbi əməliyyatları yenidən dayandırmağa və məsələni danışıqlar masasında həll etməyə hazırıq, deyə İlham Əliyev qeyd edib. Ölkə başçısı həmçinin Bakının tərəfdaşları ilə təmaslar çərçivəsində üzərinə götürdüyü öhdəliklərə sadiq olduğunu vurğulayıb. Əvvəldən də münaqişənin həlli üçün aparılan danışıqlar prosesində də biz hər zaman beynəlxalq hüquqa və münaqişənin sülh yolu ilə həllinə sadiqliyimizə əsaslanmışıq. Azərbaycanın Moskvadakı danışıqlardan sonra üzərinə götürdüyü öhdəlikləri yerinə yetirməyə çalışdıq. Ancaq təəssüf ki, Ermənistan atəşkəs rejimini kobud şəkildə pozdu, heç 24 saat keçmədən yuxuda olan Gəncə şəhərinə hücum edildi, deyə prezident bildirib. Azərbaycan prezidentinin sözlərinə görə zərbə bilərəkdən yaşayış məntəqələrinə vurulub və ilk hücumdan sonra çox sayda ölü və yaralılar olub. Yəni, Ermənistan atəşkəsi nümayişkaranə şəkildə pozdu və bununla da vasitəçilərə və Moskvada bu qədər uzun danışıqlardan sonra üzərinə götürdüyü öhdəliklərinə hörmətsizlik göstərdi. Əsirləri və ölənlərin cəsədlərinin mübadiləsi məqsədi ilə atəşkəsin şərtlərinin razılaşdırılmasından sonra Ermənistan atəşkəs rejimini döyüş meydanında da pozdu. Ancaq görünür bu onlara kifayət etməyib və onlar Gəncə şəhərinə hücum ediblər. Yeri gəlmişkən 2 gün əvvəl gecə onlar yenidən bunu etdilər. Bu çox alçaq cinayətdir, bu beynəlxalq terrorizmdir. Dünya ictimaiyyətinin bu qanlı cinayəti yekdilliklə qınaması ondan xəbər verir ki, onlar bundan sadəcə belə yaxa qurtara bilməyəcəklər, prezident bildirib. Rəsmi Bakının təmsilçiləri Moskvada və ya başqa bir yerdə erməni tərəfi ilə Dağlı Qarabağla bağlı danışıqlar aparmağa hazırdılar. Yeni Sabah az xəbər verir ki, bu sözləri Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Rusiyanın TASS agentliyində müsahibəsində söyləyib. Qarşı durmaya son qoymaq və həll yollarını tapmaq üçün həm Moskvada, həm də hər hansı digər bir yerdə görüşməyə hər zaman hazırıq, deyə İlham Əliyev vasitəçilik yolu ilə həmkarı ilə görüşmək üçün Moskvaya gəlməyə hazır olub-olmadığına dair suala cavab verərkən qeyd edib. Eyni zamanda Azərbaycan Prezidenti Bakının hər cür təmasa hazır olduğunu söyləyib. Hazırki vəziyyətdə mən belə bir dəvət almamışam, bu səbəbdən sual mənə ünvanlanmamalıdır. Şəxsən Rusiya Prezidenti Vladimir Putin, ondan əvvəl Dmitri Medvedev, Ermənistan və Azərbaycan liderləri arasında üç tərəfli görüşlər təşkil edib. Ancaq Ermənistanda hakimiyyət şərti olaraq Sorosun əlinə keçəndən sonra bu cür təmaslar dayandırılıb, deyə İlham Əliyev bildirib. Azərbaycan Prezidentinin sözlərinə görə, Rusiya həmişə münaqişənin həllində mühüm rol oynayıb. Bunun üçün həm tarixi, həm də coğrafi baxımdan obyektiv səbəblər var. Buna səbəb həmçinin Rusiyanın 10 illərdir bölgəmizdə fəal şəkildə fəaliyyət göstərməsi və qarşılıqlı əlaqələrin yüksək səviyyədə olmasıdır. Buna görə də biz hər cür təmaslara hazırıq Azərbaycan Respublikasının prezidenti vurğulayıb. İlham Əliyev xatırladıb ki, Xarici İşlər Nazirlərinin görüşünün təşkili barədə təklif aldıqda Azərbaycan tərəfi dərhal bu görüşə razılıq verib. Bu məqam həmçinin bizim mövqeyimizin göstəricisidir. Axı o zaman Azərbaycan ordusu strateji ərazilərin bir hissəsini artıq uğurla azad etmişdi. Münaqişənin davam etməsindən 10 gündən çox vaxt keçmişdi və kimin nəyə qadir olduğu hər kəs üçün demək olar ki, aydın idi. Hərbi əməliyyatların gələcək gedişatını proqnozlaşdırmaq çox çətin deyildi. Ancaq buna baxmayaraq, biz nə vaxtı uzatdıq, nə də danışıqlardan imtina etdik. Biz dedik, bəli biz hazırıq. Sentyabrın 27-sindən Qarabağda başlayan yeni eskalasiya Ermənistanda siyasi elitanın və cəmiyyətin parçalanmasına səbəb olub. Yeni Sabah Azın məlumatına görə, Rusiya kivləri Ermənistanın baş naziri Nikol Paşinyanın xalqa müraciətini təhlil edərək bu qənaətə gəliblər. Rus mediası həmçinin Ermənistandan gələn xəbərlərə istinadən yazır ki, artıq İrəvanda anti-Paşinyan koalisiyası qurulur.
Koalisiyaya müxalifət liderləri, həmçinin Ermənistanın keçmiş prezidenti Robert Köçəryan və inqilab nəticəsində devrilən xələfi Serj Sarkisyanın tərəfdarları daxildir. Antipaşinyan birliyi Moskva önümlü hesab edilir. Təhlilçilərin fikrincə, Ermənistan başnazirinin hərbi müstəvidəki uğursuzluqlara baxmayaraq Qarabağ məsələsində mövqeyini dəyişməməsi, Dağlıq Qarabağın status məsələsinin İrəvan üçün qırmızı xətt olduğunu bəyan etməsi daxili auditoriyaya hesablanıb. Paşinyan artıq fərqindədir ki, hakimiyyətinə ciddi təhlükə var. Bu baxımdan hakimiyyətini qorumaq üçün Qarabağ kartından sona qədər yararlanmaq istəyir. Paşinyan hakimiyyətə gəldiyi gündən Qarabağla bağlı avanturist davranışları və açıqlamaları ilə sələflərindən fərqlənib. Dağlıq Qarabağa intensiv səfərlər, Qarabağ Ermənistanda nöqtə bəyanatı, Şuşada inaqurasiya məclisi və münaqişənin yenidən alovlanmasına səbəb olan bu kimi addımlar Qarabağ klanının rəğbətini qazanmaqdan ötürü idi. Çünki inqilab nəticəsində hakimiyyətə gələn başnazir bu klanın iqtidarına əsas təhlükə olduğunu yaxşı başa düşürdü. Axı onun hakimiyyətə gəlişi həm də bu klanı təmsil edən Serj Sarkisyanın devrilməsi hesabına baş tutmuşdu. Digər tərəfdən Paşinyan Qarabağ klanının əsas simalarından olan keçmiş prezident Robert Köçəryanı həbs etmişdi. Amma Paşinyanın gözləntiləri özünü doğrultmadı. Başnazir nəinki Qarabağ klanını öz tərəfinə çəkə bildi, əksinə avaturist açıqlamaları ilə Qarabağda münaqişənin alovlanmasını və Azərbaycan ordusunun uğurlu əks-hücum əməliyyatı keçirərək cəbhə xəttini yarmasına bir sıra yaşayış məntəqələrini azad etməsinə səbəb oldu. Paşinyan xalqa müraciətində də Qarabağdakı məğlubiyyəti etiraf etməli oldu. Azərbaycan ordusunun israrlədiyini bəyan etdi. Başnazir bununla Qarabağdakı uğursuzluğun məsuliyyətini erməni xalqı ilə bölüşməyə çalışırdı. Görünür, erməni xalqı baş verənləri Paşinyanın uğursuz siyasətçi olması ilə izah edir. Bu baxımdan Ermənistanda Paşinyan əleyhdarlarının sayı durmadan artır. Siyasi analitiklərin fikrincə anti-Paşinyan koalisiyası bu prosesi getdikcə dərinləşdirəcək. Kollektivlik Təhlükəsizlik Müqaviləsi Təşkilatının əsasını təşkil edən müqaviləyə əsasən üzv ölkələr başqa ölkələrə güc tətbiq etməkdən və hədələməkdən çəkinməlidirlər. Kollektivlik Təhlükəsizlik Müqaviləsi Təşkilatına üzv ölkələrin qarşısında belə bir öhdəlik var və bu təşkilatın nizamnaməsində öz əksini tapıb. Yeni Sabah az xəbər verir ki, bunu Azərbaycan Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev jurnalistlərə açıqlamasında deyib. Onun sözlərinə görə nəticədə belə hasil olur ki, Ermənistan təşkilatdan sui-istifadə edərək kollektivlik təhlükəsizlik müqaviləsi təşkilatına üzv ölkələrə potensial təhlükədə yaratmaqla öz ərazisindən Azərbaycanın mülki əhalisinə qarşı hücumlar həyata keçirir. Hikmət Hacıyev qeyd edib ki, nəticə etibarilə Ermənistan kollektivlik təhlükəsizlik müqaviləsi təşkilatı münaqişəyə cəlb etmək istəyir. Biz bunu hərbi siyasi təxribat kimi qiymətləndiririk. Ermənistandan başqa bizim təşkilata üzv olan digər dövlətlərlə dostluq, tərəfdaşlıq münasibətlərimiz var. Biz iki tərəfli münasibətlərimizdən istifadə edərək təşkilata üzv ölkələri Ermənistanın hücumları ilə bağlı məlumatlandırırıq. Azərbaycan bu təşkilatın üzvü deyil və təşkilat qarşısında hər hansı öhdəliyi yoxdur.